Herkese yepyeni videodan salam dostlar. Kanalıma abone olmayı, like atmayı unutmayın dostlar. Bugün sizlerle bir yerde Minecraft 2026'nın Survivor'ın yepyeni bir sezonundan salam dostlar. Bu sezonda hədəfimiz köylər düzəltmək, köylər nə idi, kalelər düzəltmək, farmlar yapmaq, tarlalar düzəltmək, evlər düzəltmək və sair kimi hədəflərimiz olacaq dostlar. Hədəflərimizdən ilki, yəni 2027-yə qədər bu serini çəkəcəm. Yəni 2026 Minecraft sezon ilk bölümüdür. Hədəflərim ilk olaraq ətrafı bu bölümdə kəşf eləməkdir. Gələn bölümdə özümə ev düzəldəcəm. Ondan sonraki bölümdə də dəmir farmı eləmə fikrim var. Ondan sonra yanımızda da köy var. Köydə doğulmam yaxşı oldu biraz. Mənim tərəfimdən sərfəli oldu. Ondan sonra dostlar, bir dənə nə deyəcəkdim? Başqa hansı kanal nə idi? Minecraftdakı oyunlar digər modlar haqqında video çəkməyimi istəyirsə yorumlara yaza bilərsiniz. Məsələn 2026 yaxında One Block-da çəkəcəm. Bu seridən həftədə 4 dəfə gələcək. Yəni bacara bildiyim qədər çox özen göstərəcəm bu seriyə. Hə. Bir də dostlar, gələn bölümdə özümə ev düzəldəcəm. Ev düzəldəndən sonra da nə idi? Yorumlarda bu videodan əvvəlki videoları da izləməyi unutmayın. Bundan bu videonun axırında qoyacağam. Bir də yorumlarda hara getməyimi, məsələn ev düzəldim yoxsa madənə gedim, yorumlara yaza bilərsiniz dostlar. Aha, 7 dənəsini hazırladıq. 7 dənəsini hazırlayandan sonra bunu belə qoyaq. İlk hədəfimiz daş dövrünə keçmək. Daş dövründən sonra da hədəflərimiz gəlişəcək. Baxaq görək ilk olaraq nə edə bildik. Buradan baxıram. Buradan 2 dənə hazırlayaq. Ondan sonra buradan bir dənə daş qazma, taxta qazma və getdi. Vsyo. 2026 Minecraft'ın bölüm 1-in ilk taxta qazmasını elədim. Və hədəflərimiz daha yüksəkdir. Baxaq görək indi mən hardan gedəcəm madənə. Aha, burada madən boşluğu var. Tak. Gedək baxaq. Ətrafda saman da olmalıdır. Samanlar da qıraq olsa bilirsiniz ki dostlar, köydə demək olar ki saman çox olur. Mən bu köydə dəmirci evi gözümə dəymədi. Yoxsa çoxdan götürmüşdüm o dəmirləri. Dəmirci evinə basqın atmışdıq dostlar. Baxım görüm nə edə bilirəm. Hoppa, vsyo. Dostlar, o biri serilərə də bir ara, nə idi, bir aralığına sürə verirəm dostlar. Yəni ara verirəm. Hədəfim bu serilərə odaqlanmaqdır. Yeni yaradacağım serilərə. Bir də onların ikinci sezonunu çəkəcəm. Dostlar, bir də yay tətili alacaq. Yaxında bilirsiniz də al. 5 ay. 5 ay həmən ki 2 saniyə keçir. Hə, orada hədəflərimiz zəngin fakir kimi çəkmək, digər yəni roleplay oyunlar haqqında çəkmək olacaq dostlar. İndi ilk olaraq gedim bir dənə samanları qırmaq üçün özümə çapa eləyim. Ondan sonra gedim balta eləyim. Balta eləyəndən sonra serinin ilk golemini öldürüm. Hamısı taktika deyil, taktika. Bu golemə vursam indi mənə uçurlar. Harda qaldı bu? Mən itirdim. Həqiqi mən hara itirdim bir dəqiqə. Hardadır bu? Mən bura baxırdım, axı tapmışdım onu burada. Sonra tapacağam indi birazdan. Tapandan sonra ikincisi pis oldu ye. Buradakı ağacı kim qırıb? Bayaq qırdım ye. Çox yaxşı ağac. Heyf. Bunu qoyaq bura, düz bura. Burada bir dənə balta. Oynama sıçan. Bunu bura qoyaq. Ondan sonra bir dənə çapa. Mükəmməl, mükəmməl. İrəliyək indi. Bıçağı bir dənə vuraq. Evə qaç, evə, evə. Çana vurmuşam. Qaçmır evə. Qorxmur ya bu köylülər. Bir dəqiqə oradan yatağı da götürəcəm. Birinci olaraq, ilk olaraq samanları qıram. Baxaq. Hoppa. Bunlar getdi. 17 dənəsi gəldi. Hoppa, buradan da bir dənə yataq fırladaq. Götürdük buradakı yatağı da. Golem bizə baxır. Salam qal, necəsən? Yaxşı olasın. Bunu da götürək. Qalsın belə. Hə. Buradaymış şey. Deyirəm də gözümdə arada bir problem çıxa bilir, görənmirəm. Buradan 27 dənə, buradan 9 dənə hazırlayacağam. Belə. Şöyle bir dəqiqə. Belə ən rahat. Yemək hardadır? Yemək onu. Yemək necə eləyə bildik biz? Vse. Çörək eləmək istirdim də elə bayaqdan. Bunu hazırladıq. Dəqiqə, indi gedək. Başqa biraz ətrafı gəzək. Biraz köyü kəşf eləyim. Burada heç nə yoxdur. Burada ev var. Ha, bu ev var. Aha, orada saman var. Samanlarımı qırım. Hoppa. Baxaq. Tutar deyəsən, bu qədər saman idi. Ya da daha çox idi, bilmirəm. İndi gedək qoləmi öldürək. İşte sezonun ilk kavqası çıxacaq. Gedim qoləmə vurum, qaçım. Mən son qoləm. Buradan bir dənə fake ataq buna. Dönəyə baxaq, görək orada başqa evlərdə nəsə yoxdur. Aha. Speedruncılıq edirəm. Qabağına çıxacam buradan promoy. Eski deyəcəm, a necəsiz? Gəl, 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 gəl. Gəl, gəl. Yavaş, yavaş gedək. Onsuz öldürəcəm bu gün onu. Buradan irəliləyim. Yuxarı qalxaq. Bu hissədən də bir dənə düzəldək, qıraq. Haradadır bu? Ha, mən səni gözləyirəm bayaqdan. Dəqiqə, bu necə? Qorxuram ya. Dəqiqə, gəl, gəl. Bildi öləcək, qorxud da. Görürsünüz dostlar. Diyan, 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 gəl də. Bayaqdan taktik işlədirəm sənin üçün. Gəl, gəl. İşte qalxaq. Bir də baxaq görək burada ətrafda onu varacaq. Gəl bura, gəl bura. Hoppa, tak, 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 tak. Vse. Almağımız az qaldı. Öldürüm. Vse, dəmirlərimizi də aldıq. Serinin ilk dəmirləri. Dəmir dövrünə də keçdik. Bugünkü video bu qədər olsun dostlar. Sağ olun dostlar. Gələn videolarda görüşənədək.